qoyar Güllər çəməndə solar Gələndə mahi əzan Gözlərim yaşla dolar Səni yadə salaram yannam yannam Başıma mən qaravi sallam sallam Bərat-i kərb o bəlam Allam, Allam Səni yadə salaram yannam yannam Başıma mən qaravi sallam sallam Bərat-i kərb o bəlam Allam, Allam Sən bir rüqəyə cani Qəmə mənus eləmə Dərdimi çox diyoqo Bizi məyus eyləmə Qurban olluqa duaya əbəlfə Gəlmişuq biz qapuaya əbəlfə Gəlmişuq biz qapuaya əbəlfə Qurban olluq aduaya əbəlfə Gəlmişuq biz qapuaya əbəlfə Gəlmişuq biz qapuaya əbəlfə Qorxuram bu il də mən qəbrimi görəmiyəm Dətqala bu sinədə dərdimi deyəmiyəm Çatmıya əlim gözəl qəbrimə yanamadan Həsrətində dərbədər köz tək otlanamağa Çaşmıyır gələm cənə Ağlayıb ey vay deyəvəm Bir rubabin əvəzi əsgərə lay lay deyəm Lay lay balam lay lay Ey adi dərdə dəvə Türbəti xakə şəfə Nə olar qismət ola Mənə bir yol Kərbələ Gəlsəm məzarı və qəmə bürünəm Zeynəbün mənə vəzi orda sürünəm Zeynəbün mənə vəzi orda sürünəm Gəlsəm məzarı və qəmə bürünəm Zeynəbün mənə vəzi orda sürünəm Zeynəbün mənə vəzi orda sürünəm Səni yadə salaram yannam yannam Başıma mən qərəvi sallam sallam Bərat-i kərb-u bəlam, Allah Bərat-i kərb-u bəlam, Allah Ey Mevlayım ən Ey Ağayım Allahın verək izzətinə, cəlalına, Allah dünya və axirət sizləri və bizləri əhl-i beytdən ayrı salmasın.
özümüzdən, gələcəkdən, nəslimizdən Allah Muhammed, Ali Muhammedə dostlar qərar versin və Allahın verəyi izzətinə, cəlalına Allah bizlərə bu mühərrəmliyi sonuncu mühərrəm qərar verməsin. İnşallah adət üzrə Suriyyə Yasin oxuyacaq, sonra inşallah xütbələr olacaq, mərsiyələr deyiləcək. Allah cəmi ibadət və itaətləri qəbul eləsin deyə Peyğəmbər cəmalına sələvaz zikr eləm. Allahümə səlli ələ Muhammed və Ali Muhammed. لقد حق القول على أكثرهم فهم لا يؤمنون إنا جعلنا في أعناقنا مالا فهي إلى زكان فهم مقمعون وجعلنا من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون. Təbii, inşallah Allah qəbul eləsin. Artıq Mühərrəmin 2-ci günü, 3-cü gecəsidir. Günlər gəlir, keçir. Bir də onda görəcək ki, nədir? Aşuradır, o da keçdi. İndi qafilədən kim kənar qaldı, kim qoşuldu? Allah əcr versin, Allah qəbul eləsin. Hər il olduğu kimi bu illər də sizlərlə bahəm, çalışacaq, gücümüz çatan qədər əziz cəmiyyətimizlə, əziz ruhanilərlə, gözəl mərsiyyələrlə inşallah xidmətinizdə olaq. Bacardığımız qədər Həzrət İmam Hüseyn əleyhissalamın məclisi nurani eləyək. İnsan təbi gələndə düşünür, hara gəlir? Məcidə gəlirik. Məciddə də hamımıza lazımdır ki, məcidin umumi ad havasın gözləsi, məcidin adətləri, məclisin hökmləri, məclisin qanunları gözləsin. Bacardığımız qədər sakitçiliyə riayət edəcəyik. Məclislər təqribən saat 11-ə kimi olacaq. İnşallah həm söhbətlər olacaq, həm mərsiyyələr deyiləcək. Kimlər də ihsan eləmək istəsə inşallah xəbər eləyəcəklər. Məsələn, deyəcəklər filan gündən biz Həzrət İmam Hüseyn yolunda ihsan vermək istəyirik. Allah cəmi ihsanlarımızı inşallah qəbul edəsin. Təbii, burada əsas məsuliyyət. Gəmirəm əliyə Rəsuləlləm Ölüb əkşəm Fatimə balası Düşdü evdən uzaq ya Rəsuləlləm Hüseyin gəldi Kərbəlaya qonaq Gözlərində Mühərrəmdə qan gələr cuşaq Düşər yadə qəbr şiş kuşə Mühərrəmdə qan gələr suşə Düşər yadə qəbr şiş kuşə Hüseyin gəldi Kərbəlaya qonaq Gözlərindən İran Ya Rəsuləllah Ölüb əkşən Fatimə babası Düşdü evdən uzaq ya Rəsuləllah Mühərrəmdə Qaqa rəzqanı bir daha emirlərində Həmişə Mərhabadar Yesuslar həmişə Düşdü yemə dillərə qəm nohəsi Düşdü yemə dillərə qəm nohəsi Qəlbinə qurban olan Qəlbinə qurban olan Litvinə mehman olan Litvinə mehman olan Düşdü yemə dillərə qəm nohəsi Düşdü yenə dillərə qonuğası Aləmi doldurdun sən başası Aləmi doldurdun Məqlumada saxlayın Seyyidi məqlumada saxlayın Əcnəbilər gül sədəsiz ağlayın Əcnəbilər gül sədəsiz ağlayın Göz yaşı tufan edər, göz yaşı tufan edər Xuda hafiz, ey ağam bacım
Xuda hafiz ey anam bazı ağlama yana yana ağlama yana yana bu kanları koymam affola bu kanları koymam affola rahberim alam bari rahberim alam bari Xuda hafiz ey anam bazın Xuda hafiz ey anam bazın Ağlama yana yana Ümumi şəhidlərimizin ruhuna Vətən yolunda, din yolunda, dövlətimizin bütövləşməsi uğrunda canan təslim edən əziz şəhidlərimizin ruhuna ucalı sələvaz zikr edəm. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna a'taynakal kavsa fəsalli li rabbika vənhar. İnna şaniyaka huvəl əbtər. Sədaqallahul əliyyül əzim. Kərb-i nazəlin ağa imamı zamanın səlamətliyindən ötəri və zuhurun təcil olmağından ötəri Muhammed, Ali Muhammedə sələvaz zikrələ. İnşallah mühərrəm məclisləridir, üçüncü gecəmizdir. Allahın verən Quran xatirinə ki, işin əvvəli duy ilə başlayaq. Allah bu mühərrəmliyi sizlərə və bizlərə sonuncu mühərrəm qərar verməsin. Təbii hərə bir niyyət ilə, hərə bir arzu ilə Allah evinə qədəm qoyur, əzalarına gəlir. Allah Quran-ı Kərim xatirinə qiyamət günü bu əzalarlıqları bizlərə şəfaətçi qərar versin. Təbii min illərdir bu şarvan gedir, min illərdir bu əzalarlıq davam edir. Zaman-zaman əzadarlığa dil uzananlar olub və olacaq. Amma bu, sizləri və bizləri yolumuzdan saptırmamalıdır. Hz. İmam Hüseyin əleyhissalamın barəsində Hz. Rəsuləllah buyurur ki, İnnə Hüseynə misbağlıqda və səfinətün nicad. Həqiqətən Hüseyin nicad gəmisi və hidayət çırağı. Yəni, dünyada bütün azadlıq, azadəlik sevən insanların meyarı soruşsalar kimdir? Əksəriyyət qəbuldir bir mənalı olaraq ki, Hz. İmam Hüseyin əleyhissalam bütün azadlıq sevərlərin, hürriyyətçilərin meyarıdır, yəni bir ölçüdür, ölçüdür. Yəni, biz də eləyə bilsək, istəyə bilsək azad olan müəyyən məsələlərdən, məsələn, tarixi oxuyuruq, tarix nə üçündür? Bir tarix müəllimlə sual versin ki, bizə tarixi niyə öyrədirsən? Bu ki, keçib, keçən şeyi bizə niyə öyrədirsən? Müəllim cavab verir ki, amma nəhayətdə Allaha şükür, Allah ordumuzu müzəffər eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Arzuların ürəyində qoydular və Şükür Allah ki, Qarabağ azad olundu, torpaqlarımız azad olundu. Arzulayırdıq ki, məsidlərdə illər boyu dua eləmişik ki, Allah bizə nəsib eləsin, Şuşada azam verilsin, Şuşada azam verildi, Xankəndində azam verilir. Görürsünüz, Allaha şükür, bütün rayonlarda məhcidlər tikilir, məhcidlərin açılışları gedir. Bu, xalqımızın, millətimizin birliyi nəticəsində olan bir məsələlər. İndi Hz. İmam Hüseyin əleyhissalamın həyatına baxanda Hz. İmam Hüseyin əleyhissalamın bir dənə şüarı var Kərbəlada ki, qiyamətə qədər bizim hamımıza lazımdır. İnşallah bu 10 gün ərzində, da indi 2-3 gecə keçib, ruhani qardaşlarım Allah ömürlərinə bərəkət versin. Hamı danışacaq, dinləyəcək, Allah ömürlərinə bərəkət versin, imanlarını kamil eləsin. Hz. İmam Hüseyin əleyhissalamın yezidə bir dənə sözü var. Yezid ki, gəldi, tarixdir, buna dedi ki, mənə biyyət elə. Biyyət bizim dilə, yəni səs verir. Yəni, zalimi qəbul elə. Yəni, mənim zülümümə dinmə. Hədiyi bundan da məsələ bağlansın. Nə desəm, verəcəm. Tarix yazır da, dedilər, mal istəyirsən verək, mülk istəyirsən verək, vəzifə istəyirsən verək. İnsan var da, görürsən ki, elə 5 qəpiyə kör olur, haqqa kör olur. İnsan var, görürsən ki, məsələn, Bir dəfə bir səhnə olmuşdu, Allah
uzaq eləsin Quran xatirinə. Allah bugün ki, o cavan balamızın da ruhunu şad eləsin. Elimizin, kəndimizin faciəsidir. Allah yaxınlarına hər birimizə səbir versin. Məsələn, görürsən, bir hadisə olanda tərəflərdən biri gəlir, deyir ki, ruhanidən, ya bir axsaqqaldan yapışır, gedək, deyir ki, barışaq, bizi barışdır. Və diqqət edin bu mövzuya. İmam Hüseyin əleyhissalam ən nəhayətdə yezdə bir kəlmə söz dedi ki, bu söz hamımıza lazımdır. Məhərrəmin ilk günlərdə inşallah yadımızda qalsın. Bir dənə kəlam dedi, Həzrət İmam Hüseyin əleyhissalam buyurdu ki, dedi, Yezid, dedi, bəli, dedi, qiyamətə qədər mənim kimilər sənin kimilərə biyyət eləməz. Baxın, qanına baxın, bir dənə sözdür. Mənim kimilər, yəni azavali sevənlər, Allah sevənlər, din sevənlər, haqqı sevənlər, qiyamətin gününə qədər sənin kimilərə, yəni zalimlərə, insanlara zülm edənlərə, dini ələ salanlara, məsxərə edənlərə biyyət eləməz. Qiyamətə qədər bu qanun yerindədir və zaman zaman bəşərin içərisindən bu cür bilmədən, inşallah bu cürlər özümüz də bilmədən Allaha şərik qələrdir. Bəzi işlərimiz var. Niyə? Gün ərzində inşallah gələcək günlərdə olar deyiləcək. Görürsən, namaz qılır, ha? Dahiliyyətə bir nöqtəsində satır ki, insana görürsən ki, heç nə ispat eləmək olmur. Adamlar var ki, Allah bizdən uzaq eləsin, Allah bizi avam sıramıza bağlı. Bu arada bir kəlimə qayıdacaqsan mənim huzuruma, Əstəxrullah Rəbbi və Ətubi iləyək deyəcəksən, mən səni bağışlayacam, Allah bağışlayacaq, bəndə Allah, bəndə bəndədən əl çəkməyəcək, elə bir töhmətlə, bir ittihamla. Yəni, bu bir dənə şeytanı vəsvəsidir.